Her vaxtınız xeyir olsun əziz dinləyicilər. Bugün mən bir maraqlı bir hadisəni danışmaq istəyərdim. Bu iki gün əvvəl baş vermiş olsa da onun tarixi 8 il əvvələ gedir. Maraqlı ibrətamiz bir hadisədir. İnsan inamının dərinləşməsi ilə bağlıdır. İki gün qabağı mən bir xanımla rastlaşdım, axıl yaşlı xanımla və hardasa yaşı 60-ı keçmiş bir xanımla rastlaşdım və o məni görən kimi dedi, sən məni tanıyırsan. Mən sözün açığı düşündüm ki, yox, mən çox adamla rastlaşıram bu ölkədə, ancaq nədənsə yadıma düşmədi. O dedi, biraz da xatırla. Yadıma bir dumanlı bir şəxs kimi gəldi, yenə də mən onu dəqiq tanıya bilmədim. O dedi ki, mən 8 il bundan qabaq əvvəl səninlə görüşmüşəm filan parkda. Sən orada oturmuşdun, orada əlində o torba vardı və sən orada zikr eləyirdi. Mən bildim ki, sən Hare Krishnalardansan. Bu ölkədə qərbdə ümumiyyətlə Krishnaidləri Hare Krishna deyirlər, Rusiyada və Azərbaycanda Krishnaid kimi tanınıblar. Xüsusilə Hare Krishna deyirlər. O dedi ki, mən sizin Hare Krishnalarına görüşmüşəm 70-ci illərdə. Mən hələ gənc idim, mən Macaristandan gəlmişdim bura. Gənc idim, mən iş axtarırdım. Və sizin insanlarla görüşmüşəm və xoş xasiyyət və ürəklərini bölüşdürmək istəyən adamlardır. Mən görürəm ki, səni zikr eləyirsən. Və ancaq mən biraz öz tariximi danışmaq istəyirəm sənə. Mən dedim, buyur, o əyləşdi yanımda. Dedi ki, mən bu 8 il əvvəl olmuş hadisədir deyə mən onu hatırladıram. O dedi ki, o vaxt mən sənə yaxınlaşanda, mən səndən soruşdum, sən Hare Krishnasan, sən dedin, bəli. Onda mən sənə dedim ki, sən Krishnanı sevirsən, Allahı sevirsən. Sən dedin ki, çalışıram sevməyə, ona görə mən onun adlarını oxuyuram. Artıq o bunu deyəndə mən xatırladım o tarixi və o vaxt danışdı ki, mən bu ölkəyə gəlmişəm və gənc ikən gəlmişəm bura, burada iş axtarmışam, nəhayət ki, evlənmişəm, iki övladım olub. Onlardan biri qızdır, artıq ərə gedib, o birisi hələ də mənimləndir. Ancaq oğlum gənc ikən artıq başqa bir təbiətə meyl elədi və o, deməli, özünə iş tapdı, özünün biraz egoistik keyfiyyətlərini üzə çıxardı. Hətta o, aldığı yeməyindən mənə vermir, kənara çəkilib yeyirdi. Mən çox təəccüb içində idim, mən çox heyrət içində idim. Çünki deyir, mən bura gələndə, gəlməmişdən əvvəl mən deyir, Macaristanda katolik ailəsində doğulmuşdum. Atam çox yaxşı bir dindar idi və ailədə bir möhkəmlik vardı. Biz bir yerdə yaşayırdıq, bir yerdə idik və həmişə atamın nəsihətlərlə yaşayırdıq. Sonra belə oldu ki, mən bu ölkəyə gəldim və burada ərə getdim və bir müddət bir yerdə yaşadıq həyat yoldaşımla. Lakin onun düşüncə tərzi dini deyildi, o müasir bir dövrün düşüncə tərzini seçmişdi. Mən isə o köhnə atamdan götürdüyüm nə vardı, samısı özümlə saxlayırdım. Lakin mənim üçün burada çox çətin oldu. Belə çıxdı ki, bir müddətdən sonra biz boşandıq. Mən bu uşaqları, iki övladımı özüm tək böyütməyə başladım. Və artıq onlar bölüblər, qızım ərə gedib və oğlum artıq həmçinin işləyir. Ancaq o mənimlə yaşasa da ancaq onda bir egoistik istəklər var. Mən hər çalışmışam, həyatım boyu onlar üçün çalışmışam, həyatım boyu mən çalışmışam ki, onlar xoşbəxt olsunlar, nə bacarığım varsa, nə qazanmışamsa, mən onların xeyrinə işləmişəm, onların gələcəyi üçün çalışmışam. Lakin mən onlarda egoistik hisslər görürəm və onlar hətta mənim ad günümdə belə mənə təbrik eləmirlər. O bunu çox daxili bir sıxıntılarla mənə danışırdı, nəsə ürəyini bölüşdürürdü. O mənə deyəndə ki,
sən Krişnanı sevirsən, o zaman mənim ağlımda, o anda mənim ağlımda İsus Xristos Peygamber, İsa Peygamber canlandı və mən fikirləşdim ki, məhz Hristiyan ölkəsindən olduğu üçün bu xanım bəlkə mənə İsa Peygamber haqqında biraz danışım. Mən onu dinləyəndən sonra onu dedim ki, siz çalışın ki, öz borclarınızı yerinə yetirin. İsa Peygamber deyir ki, əgər sizin üzvə bir şillə vururlarsa, o birisi üzvünüzü verin. Yəni bu mütilik göstərin. Mən düzdür bunu deyəndə o deyir ki, mən bunlardan xəbərdaram. Mən dindar ailəsində böyümüşəm. Ancaq o işləmir. O indiki dövrdə işləmir. Mən dedim ki, bəli, bu yüksək bir mövqeydir. İsa Peygamberin dediği bir şey çok yüksek bir mövqeydir. Bunu her adam bacarmaz. O mənə dedi ki, bir praktiki bir şeydir mənə. Sən bu duaları deyirsən, yəni sən öz təsbihində oxuyursan, yəqin ki, hesab edirsən ki, sən Allah'ın adını çağırırsan. Bir praktiki bir şeydir mənə öz elmimizdən. Mən fikirləşdim və Bhagavad Gita'dan Krishna'nın sözü yadıma düşdü. O dedi ki, insan öz borcunu yerinə yetirməlidir və heç nəyə bağlanmamalıdır. Yəni, o bunu təmənnasız eləməlidir. Mən elə bu fikri mən ona çatdırdım öz sözlərimlə. Onu dedim ki, siz anasız, sizin analıq borcunuz var. Siz artıq o uşaqları böyütmüşsünüz, övladlarınızı böyütmüşsünüz. Və indi yenə də öz borcunuzu davam edə bilərsiniz. Çünki ananın məhəbbəti ilahi məhəbbətə yaxındır. Əgər biz ilahi məhəbbətdən xəbər tutmaq istəyirsə, ilahi məhəbbət nə olan şeydirsə, təmənnasız ana məhəbbəti, övladına ana məhəbbəti ilahi məhəbbətə yaxındır. Və bunu Bhaktivedanta Svami dəfələrlə öz mühazirələrində qeyd edirdi. Mən həmən o istinadən mən bu ideyanı ona açdım. Dedim ki, çalışın təmənnasız eləyin, heç nəyə bağlanmayın. Siz gördüyünüz işi sadəcə görün bir ana kimi, qalan şeylər sizdən asılı deyil. Və bu söhbət əsnasında o çox diqqətlə dinlədi və minnətdarlığını bildirdi, tələsdiyini və getməli olduğunu bildirdi, minnətdarlığını bildirdi, getdi. Bu söhbət o vaxt olanda mən sadəcə öz sözümü dedim və mənim üçün bu görüş belə bir ciddi bir görüş hesab olunmadı, lakin bu 2 gün əvvəl mən o xanımla görüşəndə sən demə bu görüş onun üçün çox ciddi olub, ona görə o nəsə yaddaşında qalmışam və o dedi ki, mən sən deyən kimi elədim, Krişna deyən kimi elədim, Krişnanın sözünə başladım riayət eləməyə və həqiqətən nə eləyirdimsə əvvəl elə də elədim, elə də çalışdım övladlarım üçün. Mənə bir yanı olmaqlarına baxmayaraq mən çalışdım həmişə onlara bacardığım köməyi eləyim, bacardı ana keyfiyyətlərimi üzə çıxarım, analığımı edim onlar üçün. Və illər keçdikcə mən gördüm ki, həqiqətən mən belə etdikcə həqiqətən gördüm ki, övladlarıma münasibəti tədricə mənə başladı dəyişməyə. O övladım ki, o oğlum ki, yeməyi alırdı, aldığı maaşdan yemək alırdı özünə, kənarda otururdu, məni təklif eləmirdi. İndi mənlə can bir qəlbdir və mən çox şadam. Mən çox şadam ki, belə bir övladım var, belə bir övladlarım var. Qızım da dəfələrlə mənə zəng vurur, mənə hal-əhval tutur. Artıq mənim yaşım ötüb və hətta oğlumla təzə binaya köçüb, təzə ev almışıb, binaya köçmüşüb, bütün o xərcləri öz üzərinə götürüb. Mən də sadəcə bir ana kimi yaşayıram. Onunla bacardığım köməyi eləyirəm. Deyir ki, o mənə dedi ki, o nəsihət ki, Krişna verib sizin kitabınızda, o nəsihət mənə çox böyük kömək elədi. Mən çox minnətdaram Krişnaya və yaxud Allaha. Mən Tanrıma deyir, çox minnətdaram. Çünki o nəsihətlə mən həqiqətən özümdə böyük dəyişiklik elədim, öz şəxsiyyətimdə böyük dəyişiklik elədim. Sadəcə riayət elədim o nəsihətə. Və mən ona görə sənin inandığın o Allaha, sən onu Krişna adlandırırsan, mən ona qəlbən ona minnətdaram ki, o mənə belə bir şansı verdi ki, mən bu inamımı, Tanrıya inamımı davam edeyim onun nəsihətləri ilə.
O çok minnettarlığını bildirdi ve biz böyle ayrıldık. Ayrılanla ben ona dedim ki, siz onun haçan istesiniz, siz onun adlarını terennim edebilirsiniz, Krishna adlarını terennim edebilirsiniz. Dedi, belki ben onu eləyərəm. Ancak hal-hazırda biraz başım qarşıdı, deməli, təzə evə köçmüşük deyə, ona göre biraz başım qarışıqdır. Ancak ben onun adlarını haçansa oxuyaram. Burada balaca bir kənara çıxmaq istəyirəm. İnsan inam sahibidir. İnsan uşaqlıqdan Tanrı eşqi ilə, Tanrıya bağlılıqlarla büyüyüb. Ve lakin kifayet kadar onun tecrübi biliği yoktur ki o aldığı o biliği aldığı inamı derinleştirsin. İstirem ve o bilik Tanrı biliği hakikaten hayata tətbiq edilen de onun verdiği behre insan hayatında büyük değişiklik gelir ve biz inamımızı derinleştiririk. Ve bu inam, dərin inam tədricən bizi daha da inamımızı Tanrıya dərinləşdirir ve bu tədricən getirir sevgiye çıxalır. İsa Peygamberin dediği o sözler aslında o yüksek bir mövqeydir. İnsan hakikaten mühti olmalıdır. İnsan başına gelen hadiselerin dalında duran bir qüdrətdən ders alıp mühti olmalıdır. Ve Bhagavad Gita'nın bu küçük nəsiyyəti aslında onun için çok büyük oldu, bizim için de büyük olmalıdır. Onun hayatında büyük değişiklik elədi. Ancak birinci o inam, insan inamı kazanandı. Hökmən onu bir daha hayatı tətbiq eləmək için təyin olunmuş müəyyən prosesdən keçməlidir ki, o inam daha da dərinləşsin. Əgər o haçansa həqiqətən Krishna'nın adlarını və yaxud elə öz dilində, öz inancında olan Tanrının adlarını, Kristos'un adlarını tərənnüm eləyərsə, o hökmən tədricən deməli, qəlbi təmizlənir, daha da inamını daha da möhkəmləndirə bilər, sevgisi daha da arta bilər. Bu maraqlı bir balaca hadisə idi, mən sizinlə bölüşdürmək istədim, çünki həyatda insanlar var, axtarışdadılar, onlar istəyirlər Tanrı haqqında dərindən biliyi alsınlar, lakin o biliyi alanda onu hayatı tətbiq eləmək lazımdır. Məsələn, mən haçansa Krishna elmi haqqında eşidəndə və mən soruşdum ki, bundan sonra ne eləmək lazım? Mənə dedilər ki, indi sən Hare Krishna mantra oxumalısan və bu artıq hayata tətbiq alınan bir prosesdir ki, sən bu prosesin içindən artıq müəyyən başqa bir pozitiv şeylər üzə çıxacaq. Və hətta içində olan bəzi negativliklər də onlar da üzə çıxacaq. Belə hallarda məhz dərrakə lazım ki, biz bunları araşdıraq və həqiqətən nəsiyyət verilmiş nəsiyyətin ardıca böyük inamla gedək ki, tədricən o negativ hallar bizim həyatımızdan uzaqlaşsın və biz müsbət bir düşüncə ilə tədricən Tanrıya yaxınlaşaq, onu sevə bilək. Minnətdaram dinlədiyinizə görə bunu sizinlə bölüşməyə vacib bildim. Hare Krishna.